O milyonçu doğulmamışdı. Milyonçu kimi də ölmədi. Bir başmaqçı oğlunun tarixçəsi. İndi bu baxır deyə gördün, pul götürür. Bir damcı xərç çəkdim, 100 min heç nədən gəldi. O dövrdə bilirsiniz, çox insanlar vardı ki, sərvəti Hacı Zeynalabdin Tağıyevin sərvətindən çox idi. Sona xanım dəfələrlə ona getməyi, xaricə getməyi təklif edir. Və o deyir ki, yox, qaçıb gedə bilmərəm öz pulumu haradasa Avropada xərcləməyə. 24-cü ilə qədər Nərmanov qoruyub Tağıyevi. Zeynalabdin Tağıyev bu insanlar hamısı ilə dostudur. Hamısı ilə də münasibət qurmuşdur. Doğrudan da necə olur ki, millət üçün bu qədər iş görmüş bir adamın övladlarının həyatı bu qədər acınacaq olur. Родители вынуждены были держать в неведении. Tanımadığımız Zeynalabdin Tağıyev. Aprelin 9-u, saat 22-də. Cümə Sevinç Osman qızı ilə.